Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluh amma ba'd. Növbəti fəsil la ilahe illallah şəhadətinə dəvət etmək barədə olan fəsildir. Həqiqətən bu müəllif rahimehullahın fikrinə və gözəl tərtibinə dəlalət edir. Fikir verin, yəni müəllif rahimehullah tohidin mənası və tohidin tərifi və tohidin vacibliyini zikr etdikdən sonra tohidin fəzilətini zikr etdi və tohidin fəzilətini zikr etdikdən sonra tohidi gerçəkləşdirməyi zikr etdi və ondan sonra şirkdən qorxmaq barəsində zikr etdi və bunun da ardınca La ilahe illallah şəhadətinə, tohidə dəvət etmək barəsində fəsil açır və elə bil ki, insana xatırladır ki, əgər insan, yəni tohidi özü özlüyündə nail olubsa, tohidi bilibsə və əməl eləyibsə, onun tohidinin kamilliyindəndir ki, həmin insan tohidə dəvət eləsin. Və insan tohidə dəvət etmədikcə, İslam'a dəvət etmədikcə, Allaha dəvət etmədikcə, həmin insan heç vaxtı tohidini kamilləşdirə bilməz və tohidini gerçəkləşdirə bilməz. Necə ki, Allah Taala buyurur ki, Vəl asr, innəl insənə ləfi xusur, illəl-ləzinə əmənu və əminus-salihəti və təvasav bil-haqqı və təvasav bil-sabr, and olsun əsrə, Həqiqətən insan ziyan içindədir, yalnız yaxşı əməllər görüb, yalnız iman gətirib, illəl-ləzinə əmənu, yalnız iman gətirib, yaxşı əməllər görən bir-birinə haqqı və səbri tövsiyə edənlərdən başqa. Deməli, mütləq tohidə dəvət etmək vacibdir, yoxsa tohid, insanın tohidi naqis olar, kamil olmaz, şək yoxdur ki, Kim tohidə dəvət etməzsə, artıq tohidi naqis olar və həmin insan Peyğəmbərin yolunda olmaz və öz etiqadında sadiq olmaz. Əgər sən tohidə iman gətirmisənsə və tohidə iman gətirməyində sadiqsənsə, mütləq ona dəvət eləməlisən, Lə iləhə illallah şəhadətinə dəvət etməlisən və bununla da insanın tohidi tamamlanır. Həm də ki, tohid kiminsə atasının malı deyil, mülkü deyil ki, özü tohidi öyrəndi və özündə saxladı və başqalarına onu öyrətmir. Yox, əksində sən onu xeyri bildinsə, neynəməlisən, xeyri yaymalsan. İkinci mühüm məsələ hansı ki, burada qeyd etmək lazımdır, o da ki, fikir verin, dedi ki, Keçən dərsdə zikr olundu ki, yəni tohidi gerçəkləşdirmək və şirkdən qorxmaq barəsində olan fəsillər tohidi gerçəkləşdirməyə aiddir, mücməldir və bu fəsillərdən sonra gələn kitabın hamısı, bütün fəsillər tohidi təfsilatlı şəkildə başa salır. Burada da elə bir ki, müəllif bildirmək istəyir ki, Tohidə nəinki mücməl şəkildə dəvət etmək, yəni bundan sonra ki, tohidin fəsilləri gələcək, hansı ki, təfsilatlı şəkildə olan məsələlərdir, məsələlərə bir-bir dəlalət edir, həmin məsələlərə insan təfsilatlı şəkildə dəvət etməlidir. Çünki tohidə dəvət iki cürdür. Biri, mücməl olaraq dəvət, ikinci, təfsilatlı olaraq dəvət. Mücməl olaraq tohidə dəvət etməyə gəldikdə isə, bunda əksər insanların arasında problem yoxdur. Hətta bidət əhli belə tohidə dəvət edirlər. Sən dəvət eləyəndə tohidə, bidət əhlinin yanında və s.in yanında deyəndə ki, bir tək Allaha ibadət etmək lazımdır, Allaha kiminsə şərik qoşmaq olmaz, Allah bizi yaradıb, necə ki, o bizi yaradıb, o öldürüb, o dirildir, o ruziləndirir, o verir, o alır. Eləcə də bütün ibadətlər ona aiddir. Mücməl şəkildə dəvət eləyəndə hamısı qəbul edir ki, hə, düz deyirsən, Allaha ibadət eləməliyik,
Allaha şərik qoşmaq olmaz. Burada problem yoxdur. Amma nə vaxtı qiyamət qopur? Nə vaxt artıq düşmənlər başlayır sənə qabaqdan, arxadan, sağdan, soldan hücum eləməyə? O vaxt ki sən artıq girirsən təvhidə təfsilatlı dəvət eləməyə. Bəli, deyəndə ki, məsələn, dua ibadətdir, Allahdan başqasına ibadət eləmək olmaz, şəfaət Allaha məxsusdur, Allahdan başqasından şəfaət diləmək olmaz, təvəssül ibadətdir, yalnız şəriətdə varid olanlardan başqa təvəssül etmək Allaha bidətdir və elə təvəssülün elə növü var ki, şirki təvəssüldür, bidi təvəssüldür, nəzir ibadətdir, Allahdan başqasına nəzir demək olmaz, qurban, kömək diləmək, yardım diləmək, istiğasə, isti'anə, sığınmaq, bunlar hamısı ibadətlərin növləridir. Bunların hamısını Allaha eləməlisən və keçirsən təvhidin təfsilatlı məsələlərində ki, qəbirlərin üzərində mescidlər tikmək, şirki aparan vəsillələrdəndir. Peyğəmbər sallallahu aleyhi və səlləm bizdən əvvəlki ümmətlərə lənət eləyib və s. üstündən gözmuncuq və s. asmaq. Bu təvhidin artıq bu təfsilatlı dəvətinə gələndə artıq burada haqq əhli ilə batil əhli burada aralanır. Artıq burada insan düşmənlər bilinir və kimin haqqa dəvət etdiyi, təvhidə dəvət etdiyi, kiminlə batilə və şirkə dəvət etdiyi açıq aydın olur. Yəni, şeyx də burada o demək istəyir ki, yəni bu fəsil bura qədər ümumi təvhidin mənası idi, bundan sonra isə təvhidin təfsilatlı mənasıdır, bir-bir ibadətin növləri, təvhidi kamilləşdirən, təvhidin əslini aparan və yaxud kamilliyini aparan kiçik şirk, böyük şirk, şirkin bəyanıdır. Necə ki, insan mücməl olaraq təvhidi öyrənir və ona dəvət eləyir, eləcə də sən onu təfsilatlı öyrənib, təfsilatlı da dəvət etməlisən şeyxin həyatından bilindiyi kimi. Şeyxə düşmən olanlar özləri də etiraf ediblər ki, şeyx deyir ki, hamısı məndən razı idilər. Razı idilər ki, yəni mən təvhidə dəvət etmək, şirkdən çəkindirmək düzdür. Amma hansı məsələlərdə mənə ixtilaf etdilər mənimlə? Döyüş bir də təkfir məsələndə. Hansı ki, onlar artıq təvhidin o təfsilatlı məsələlərinə aid olduğuna görə. Ona görə də insan necə ki təvhidə mücməl olaraq dəvət eləyir və eləcə də təfsilatla təvhidə dəvət etməlidir və deməli təvhidə təfsilatlı dəvət etməlidirsə təvhidi, yəni həmin təvhidi deməli təfsilatlı bilməlidir, təvhidin növlərini, fərdlərini təfsilatlı bilməlidir. Birinci rahimehullah Allah Azze ve Celle'nin ayəsini zikr edir, hansı ki Yusuf surəsinin 108-ci ayəsidir. Allah Teala bu ayədə buyurur ki: "Qul hazihi sabili ad'u ila Allah ala basiratin ana wa man ittaba'ani wa subhanallahi wa ma ana min al-mushrikin." De ki, bu mənim yolumdur. Mən və mənə tabi olanlar Allah'a bəsirət üzərində dəvət edirik. Subhanallah, yəni Allah bütün nöqsanlardan münəzzəhdir və mə ənə minəl müşrikin və mən müşriklərdən deyiləm. Həqiqətən, yəni bu ayədə Allah Teala buyurur ki, deyir ki, Allaha dəvət edirəm, yəni Allahın dininə və cənnətinə dəvət edirəm. Bəsirət üzərində, yəni elm, şəri elm və dəlil üzərində, eləcə də şəriətdə varid olan həm şəri dəlillərlə, həm də şəriətdə varid olan əqli dəlillərlə. Ayənin mücməl şərhinə gəldikdə, fikir verin, görür ki, bu ayədə Allah Əzzə və Cəllə öz Peyğəmbərinə əmr edir ki, insanlara bildirsin və onlara bəyan etsin ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin yolu, sünnəsi, bu həyatda Peyğəmbər sallallahu aleyhi və səlləmin və ona tabi olanların yolu və sünnəsi nədir? Onlar Allahın dininə, Allahın təvhidinə dəvət edirlər və onlar bu dəvətlərində dəlil və ilm üzərindədirlər. İlm və nə üzərindədirlər? İlm və dəlil üzərindədirlər və Peyğəmbər sallallahu aleyhi və səlləm
Allah Azze ve Celle'ni bütün noksanlardan, rububiyetinde, ad ve sıfatlarında ve uluhiyetinde şirkten münezzeh edir ve Peygamber sallallahu aleyhi ve sellem bildirir ki, o müşriklerden ve onların şirkinden uzaqdır. Demek ki bu ayada mühterem müslümanlar bir neçə mühüm, çox mühüm mənhəc və əqidə faydaları var. Çox mühüm mənhəc və əqidə faydaları var bu ayədə. Birincisi, dəvətdə Allaha ixlaslı olmağın vacib olması. Dəvətdə Allaha ixlaslı olmağın vacib olması. Və bunda da iki fayda var. İki fayda var. Birinci fayda odur ki, Allaha dəvət etmək, Allahın tohidinə və dininə dəvət etməkdir. Dedikdə ki, əz'u ilallah, Allaha dəvət edirəm, yəni Allahın tohidinə və dininə dəvət edirəm. Necə ki, bu kəlimənin təfsiri inşallah bu fəsildə olan iki hədisdən bəyan olunacaq. İbn Abbasın hədisi, hansı ki Peyğəmbər sallallahu aleyhi və səlləm Muaz radiyallahu anhunun Yəmənə göndərir və eləcə də Səhl bin Səd radiyallahu anhunun hədisi. Yəni Allah Əzə və Cənnənin deməsi ki, Qul həzihi səbili ədu ilallah, de ki, bu mənim yolumdur, Allaha dəvət edirəm. Birinci fayda nədir? Bunun birinci fayda budur ki, Allaha dəvət nəyə dəvətdir? Allahın tohidinə dəvətdir və Allahın dininə dəvətdir. İkinci fayda və ən mühüm faydalardan da biri odur ki, yəni ixlasa fikir vermək, ixlasa diqqət yetirmək. Kim lə iləhə illallah şəhadətinə dəvət edirsə, buna onun ehtiyacı var. İslama dəvət edənin ixlasa ehtiyacı var. Yəni, Allaha dəvət edən, İslama dəvət edən öz dəvətində ixlaslı olmalıdır. Ona görə də şeyx bu fəsilin məsələlərində deyir ki, Allah Taala'nın deməsi ki, ilallah, yəni Allaha dəvət edirəm, burada ixlasa diqqət yetirmək var. Çünki insanların çoxu haqqa dəvət etsələr belə, onunla yanaşı öz nəfslərinə və buna bənzər şeylərə dəvət edirlər. Deməli, əziz qardaşlar, ona görə də, bu məsələyə görə də, Allaha dəvət edənlər iki qismə bölünür. Allaha dəvət edənlər iki qismə bölünür. Birinci o şəxslərdir ki, onlar Allaha dəvət edirlər, Allahın dininə dəvət edirlər, Allahın tohidinə dəvət edirlər. İkinci o şəxslərdir ki, Allahdan qeyrisinə dəvət edirlər. Allaha dəvət edən şəxs, Allaha dəvət edən şəxs ixlaslıdır. Hansı ki, insanları Allaha çatdırmaq istəyir. Allahdan qeyrisinə dəvət edən şəxs isə ola bilsin ki, özünə dəvət edir. Görürsən ki, zahirdə insanlar var ki, Allaha dəvət edirlər, haqqa dəvət edirlər, tohidə dəvət edirlər, lakin haqqa dəvət etməkləri ilə yanaşı öz nəfslərinə çağırırlar insanları. İnsanlara dəvət edirlər ki, insanlar onları hörmətli tutsun, insanların gözlərində böyük olsunlar, dedikləri ilə oturub dursunlar. Ona görə də əgər görsün ki, insanlar bunun dediyini qəbul eləmir, qəzəblənir. Amma Allahın haramlarına toxunduqda, Allahın haramları işləndikdə qəzəblənmir. Niyə? Ola bilsin, heç həmin insan haramı tərk etməyə dəvət etməyib. Ola bilsin ki, Allaha dəvət edən onunla yanaşı öz başçısına dəvət eləsin. Ola bilsin, cəmaatına dəvət eləsin, öz şeyxinə dəvət eləsin, öz hizbinə dəvət eləsin. Bunlar Allahdan qeyrisinə dəvət edənlərdir. Yəni, bunun da əlamətləri var. Nə vaxt bilirsən ki, sən Allaha dəvət edirsən və yaxud Allahdan qeyrisinə dəvət edirsən. Əgər bir nəfər Allaha dəvət edirsə və görürsə ki, insanlar ondan qaçırlar, buna görə kədərlənməməlidir, ümidini üzməməlidir, dəvəti tərk etməməlidir. Çünki Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki,
فَوَاللّٰهِ لَاَنْ يَهْدِيَ اللّٰهُ بِكَ رَجُلًا وَاحِدًا خَيْرٌ لَكَ مِنْ هُمْرُ النَّعْمِ Allah'a and olsun ki, eğer Allah senin eninle bir kişiye hidayet ederse, bu sene kırmızı develerden daha xeyirlidir. Yani bir kişini belə hidayetine sebep olarsansa, senin için bu daha xeyirlidir. Eğer insan Allah'a dəvət edərsə ve onun dəvətini kabul etmirlərsə, insanın qəzəbi mənim sözümü, dəvətimi kabul etmədilər deyə ona göre qəzəblənməli deyil. Qəzəblənməli deyil ki, bunlar mənim sözümü kabul etmədilər. Yox, əksinə, haqqı kabul etmədilər deyə qəzəblənməlidir. Eğer sən dəvət edirsənsə, səni kabul etmirlərsə, sənin qardaşın dəvət edirsə, onu qəbul edirlərsə, sən əgər qəlbində ona qarşı həsəd, kin, kudurət, paxıllıq keçirirsənsə, bil ki, sən Allaha dəvət eləməmsən. Öz nəfsinə dəvət eləməmsən. Niyə? Əgər sən Allaha dəvət edirsənsə, sənin üçün fərqi yoxdur. Sənin sözünlə Allah ucaldılacaq, əzəmətləndiriləcək, Allaha tək ona ibadət olunacaq və ona heç bir şey şərik qoşulmayacaq və ya qardaşının dəvəti ilə Allah ucalacaq, uca tutulacaq, ona heç bir şey şərik qoşmayacaq. Sənə fərq etmir. Çünki sənin qəlbində olan o tohid, o Allahın əzəməti, o qəlbi və artıq o yerləşib, səndən bunu tələb eləyir ki, yəni Allah Allahın haqqıdır, Allah ona layiqdir. Allah layiqdir ki, ona ibadət olunsun və ona heç bir şey şərik qoşulmasın. Allah buna layiqdir. Ona görə də sən sevim. Yox, əgər sən kədərlənirsənsə, bil ki, artıq sənin ixlasında, sənin dəvətində nədir? Problem var. Sən deməli, Allahla yanaşı öz nəfsinə dəvət eləmsən. Fərqi yoxdur, Allaha həmd olsun. Sən səbəbdən yapış, Allaha dəvət elə. Qəbul etsələr, əlhəmdülillə. Etməsələr, sən artıq özün üzərvə düşəni etmirsən, çünki Allaha həmd olsun ki, Allah Taala savabı nəticənin üzərinə qurmayıb, səbəbin üzərinə qurub. Sən dəvət edirsənsə, onlar sənin dəvətini qəbul etsələr də, etməsələr də artıq Allah sənə o əcri yazır. Necə ki, keçən fəsildə zikr olundu ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, elə Peyğəmbər gördüm ki, onunla heç bir nəfər də yox idi. Bir nəfər belə yox idi. Birinci fayda bu idi ki, yəni Allaha dəvətdə ixlaslı olmağın vacibliyi, Allaha dəvət eləməlisən, öz nəfsinə deyil. İkinci fayda odur ki, Allaha dəvət dəlil və hüccətin üzərində olmalıdır və elmin və bəsirətin üzərində olmalıdır. Cahil dəvət eləmir, möhtərəm müsəlmanlar. Bu da Allah Azze və Cəllənin bu sözündən götürülür ki, Allah Teala deyir ki, Alə basiratin, bəsirət üzərində mən və mənə tabi olanlar, yəni Peyğəmbər və ona tabi olanlar Allaha necə dəvət edirlər? Nə tər gəldi? Yox, bəsirət üzərində, yəni elm üzərində dəvət edirlər, cahillik üzərində deyil. Yəni bu ayədə həm ixlas var, və həm də elm var. Çünki dəvət bu iki tərəfdən bərbad olur, fəsada uğrayır. Nə zaman dəvət fəsada uğrayır? Birinci, ixlas olmazsa, insan Allaha dəvət eləməzsə, özünə dəvət eləyərsə, tayfasına dəvət eləyərsə, batil olsa belə, haqq olmasa belə, öz rəyinə, şeyxinin sözünə, cəmaatına dəvət eləyərsə, birinci, ixlas olmayanda artıq dəvət nə olur? Zay olur. İkinci də elimsiz dəvət zay olur. Elimsiz dəvət eləyənlərin dəvəti xeyrindən çox ziyandan başqa bir şey deyil. Elimsiz dəvət edənlər sələfləri biabır eləyənlər elə olardır bu dəqiqə. Elimdən də məqsəd, qardaşlar, elimdən məqsəd tək şəriət elmi bilmək deyil. Tək şəriət elmi deyil. Heç indi o qədər saxta dəvətçilər var ki, girirlər, Facebookda canlı yayın açırlar, Instagramda canlı yayın açırlar,
YouTube'da canlı yayın atırlar. Güya hansısa firqələrə rəddiyə verib video çaxlar düzəldirlər və s. Bu cürə əməlləri eləyirlər. Hansı ki görürsən ki onların şəriyi elmi yoxdur. Belə insanlara üzünü tutub deyirəm ki qardaş Allahdan qorx. Allahdan qorx. Bu sənin işin deyil. Hər elədiyin dəvətə, kəlməyə, xatiyə görə Allah qatında cavab verəsən. Əhl-i sünnə və bu dinə, sünniyə gələn ləkə sənin səbəbinlə gəlirsə, onun bil ki, öləndən sonra həmin o günah qalırsa, onun günahı sənin belinə yazılır. Və bir tək şəriət elmi bilmək kifayət deyil dəvətdə. Hələ o insanlar var ki, hansı ki, saqqalla çıxırlar, TikTokda videolar açırlar, insanları sələflərə yəni sələfləri güldürürlər insanlara, cahillərə, başqa firqələrə. Heç onların şəriyi elmdən payları yoxdur. Nə ərəb dilini bilirlər, nə tohidi bilirlər, nə Quranı bilirlər, nə sünnəni bilirlər. Yəni tək şəriyi elmi bilmək də kifayət deyil. Çünki elm deyildikdə üç şey nəzərdə tutulur. Birinci şəriyi elmi bilməlisən, cahildən dəvətçi ola bilməz. Cahildən dəvətçi ola bilməz. Düzdür. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Bəlliğu anni və ləv ayə." Bir ayə olsa belə məndən çatdırın. Bu hər kəsə aiddir. Hər kəs öz evində, öz eşiyində, öz işində, öz qohumları arasında, öz məhəlləsində, öz məktəbində bildiyi şeyi, öyrəndiyi şeyi ətrafına, qohum əqrəbəsinə, yoldaşına, dostuna, tanışına öyrədir. Öyrətməlidir, amma dəvətlə məşğul olmaq, dəvətdə öndə getmək, canlı dərslər vermək, hansısa firqələrə rəddiyə vermək, şübhələri gətirib onlara cavab vermək bu yalnız və yalnız kimin işidir? Elm əhlinin işidir. Cahillər özlərinə aid olmayan işlərə girdiklərinə görə bu işləri də neyiniblər, zay eləyiblər. Ona görə üzümü onlara tuturam ki, Allahdan qorxun. Əgər buna qədər, bu qədər bu işdən məşğul olmuşsunuzsa, elmsiz tövbə eləyin, sizin səbəbinizlə dinə nəsə gəlməsin, sünniyə nəsə söz deyilməsin. Yəni, birinci şəriyə elmin olmalıdır sən, əgər dəvətlisənsə, canlı yayın açırsansə, birinci şəriyə elmin olmalıdır. Gətir, görəsən, hansı şəriyə elmin var. İkincisi, dəvət olunanın halını bilməlisən. İkinci, məqsədə aparıb çatdıran yolu bilməlisən. Yəni o da nədir? O da hikmətdir. Hikmətli olmalısan. Birinci, şəri hökmlə bəsirətli olmalısan. İkinci, dəvət etdiyin halını bilməlisən. Və üçüncü də, dəvəti gerçəkləşdirmək üçün ona aparan yol barəsində bəsirətli olmalısan, hikmətli olmalısan. Sən əgər dəvət etdiyin halın bilmirsən, şübhələrin bilmirsən, mənhəcin bilmirsən, hansı tərəfdən yaxınlaşmağı bilmirsənsə, sən nəyi dəvət edirsən? Kimi dəvət edirsən? Sənin zərərin faydandan daha çoxdur. Misal olaraq, məsələn, İbn Qeym rəhməhullah zikr eləyir ki, yəni dəvət olunanların halı barəsində zikr eləyir ki, onların halı üç qismə bölünür. Necə ki, Allah Taala Quranda zikr eləyir, Udu'u ilə səbil rabbikə bil hikməti vəl-məu'izətil həsənəti və cəldilhum billəti hiyə əhsən. Rəbbinin yoluna hikmət, gözəl məuzə ilə dəvət et və onlarla ən gözəl şəkildə mübahisə et. İbn Qeym deyir ki, dəvət olunan ya haqq tələb edəndir, haqqı sevəndir və haqqı hər şeydən üstün tutandır onu bilərsə, bunu necə dəvət edirsən, bunu hikmətlə dəvət edirsən. Bununla möviziyə və mübahisəyə ehtiyac yoxdur. Deyirsən, ancaq qəbul edib. Və yaxud haqqın əksi ilə məşğul olan kəxsdir. Lakin haqqı bilərsə, onu hər şeydən üstün tutar və ona tabi olar. Bu insanın möviziyə ehtiyacı var. Bunu rəğbətləndirməyə və qorxutmağa ehtiyacı var. Və yaxud insan inatkardır, üz döndərəndir. Bununla gözəl şəkildə mübahisə edirsən,
yenə haqqdan yəni batilindən dönməsə artıq onunla nə edirsən? Mübahisə eləyirsən. Və eləcə də yəni necə ki zikr olundu, mütləq dəvətdə insan nə olmalıdır? İnsan tək ixlas yox, Peyğəmbər sallallahu aleyhi və səlləmin yoluna da müvafiq olmalıdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin yoluna müvafiq olmaq da dəvətdə bu şeyləri bilməkdir. Əgər bu şeyləri bilmirsənsə, bəsirət üzərində dəvət eləmirsənsə, elm üzərində, dəlil üzərində dəvət eləmirsənsə, bil ki, sən sünnə üzərində dəvət eləmirsən. Sənin niyyətin düz olsa da əməlin zaydır. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin və ona tabi olanların yolunda deyilsən, tövbə elə. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Muaz bin Cəbələ deyir ki, İnnəkə təəti qovmən min əhlil kitəb. Sən kitab əhlinin yanına gedirsən. Yəni, bildirir ki, onların halın bil. Kitab əhlidir, elmləri var, şübhələri var. Səndən dərhal qəbul etməyəcəklər. Hazırlaş onlarla mübahisəyə, münaziriyə nə ilə? Hazırlaş. Deməli, yəni, bəsirət üzərində dəvət etmək tək hökmü şəriəti bilmək deyil. Həm də, yəni, dəvət etdiyinin halını bilməlisən ki, yəni, bu insana yumuşaq mı dəvət eləyim, yoxsa şiddətli mi dəvət eləyim, ola bilsin ki, onda şübhələr var, şübhələr artıq gələndə sənə daha da artıq elm lazımdır ki, həmin o şübhələri biləsən və onların cavabınla biləsən ki, bir də görsən ki, dəvət eləyir, şübhələr gəlir, cavab verə bilmir, biabır eləyir, bütün müsəlmanları da özü ilə bir yerdə biabır eləyir, rəzil vəziyyətə qoyur. Və eləcə də, necə Şeyx İbn Hüseymin rahimehullah buyurur, yəni, dəvət edilənlərin yolunu bilməlisən, rəğbətləndirmək və yaxud kimisə şücaətləndirməklə dəvət eləyəsən, kimisə, məsələn, isinləşməklə pişim-pişim dəvət eləməlisən. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Hüneyn vaxtı o qəlbləri İslama isleşənlərə, təzə o İslamı qəbul eləyənlərə 100 dənə dəvə verir. Baxmayaraq ki, onların ehtiyacı yoxdur. Niyə görə? İsinləşdirməkdən ötürü. Bunların hamısını dəvətçi bilməlidir ki, hətta yəni qarşısındakının halını bilməlidir. Və qarşısındakının halını biləndən sonra bununla hansı üslubdan istifadə eləməyi bilməlidir. Ondan sonra dəvət elə. Birinci get oxu, öyrən. Heç kim paxıllıq eləmir və heç kim burada kiməsə demir ki, yəni ancaq dəvətdə biz olmalıyıq, siz dəvətdə olmasıq və bəziləri deyirlər ki, monopoliya eləyiblər, nə bilməsə, bu Allahın dinidir. Kimisə atasının dini deyir, kimisə dədəsinin malı deyir. Bu Allahın dinidir, bu heç kimin də monopoliyası deyir. Allahın dini olduğuna görə, kiminsə atasının yolu olmadığına görə Allahın dininə, Allahın istədiyi kimi, qoyduğu kimi dəvət edəməlsən. Elm, hikmət üzərində dəvət edəməlsən. Özün bildiyi kimi dəvət eləyə bilməzsən buna. Çünki bu kimin dinidir? Bu Allahın dinidir. Sənin malın deyil ki, istədiyin kimi neyəsən, dəvət edirsən. Bunların hamısı hikmətləndir. Və Şeyx İbn Hüseymin ona görə də deyir ki, cahil deyir, dəvət üçün yaramır. Fəl-cəhil lə yəslihu lid-dəvə. Cahil dəvət üçün yaramır. Və leysə məhmudən və o bəyənilmir. Və leysə tariqatuhu tariqatur rasul. Və onun yolu Peyğəmbər sallallahu aleyhi və səlləmin yolu deyil. Və leysə tariqatuhu tariqatər rasul sallallahu aleyhi və səlləm. Mənim sözüm deyil. Baxın, İslam ümmətinin böyük alimlərinin sözüdür. İbn Hüseymin rahimehullah. Deyir, onun yolu Peyğəmbər sallallahu aleyhi və səlləmin yolu deyil. Ləənəl cəhlə yufsidu əksərə mimmə yuslə. Çünki cahil düzətdiyindən daha çox xarab eləyir. Cahil düzətdiyindən çox xarab eləyir. Ona görə də, yəni o qardaşlar var ki, biz onların niyyətinə girmirik. Demirik ki, sizin niyyətiniz pisdir. Allaha həmd olsun, əlhəmdülillah, gözəl niyyətdəsiniz. Allah da Allah sizin bu niyyətinizə görə sizə əcir versin. Xeyir istəyirsiniz, dəvət istəyirsiniz, insanların şirkdən, küfürdən, bu bataqlıqdan çıxmağını istəyirsiniz. Lakin bilin ki, yəni, bir tək niyyət kifayət deyil. Necə ki, bir də təhlə deyir ki, əsas niyyətin düz olsun, innəməl əməlu bin niyyət. Əməllər niyyətlərə görədir. Mənim niyyətim sağlamdır. Biz sənin niyyətinə toxunmuruq, qardaş.
Lakin sən hədisin bir tərəfin dedin, o birisini demədin. Lakin sənin əməlin də Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi üzərində olmalıdır. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə müxalif olmalı deyil. Ona görə Şeyx Abdurrahman bin Muhammed bin Qasim buyurur ki, dəvətdə mütləq iki şərt var. Allaha dəvətdə mütləq iki şərt var. Birincisi, Allah üçün ixlaslı olmalıdır. Allaha dəvət eləməlisən. Biz sizin ixlasınıza heç bir şək şübhə gətirmirik ki, sizin ixlasınız Allaha dəvətdir. Allah üçünsiz. Lakin ikinci məsələ buyurur ki, ən təkunə alə vıfqı sünnəti Rasulillah sallallahu aleyhi və sələm. İkinci Peyğəmbər sallallahu aleyhi və sələmin sünnəsinə müxalif olmalıdır. Və sonra deyir ki, əgər deyir dəvətçi birinci şərtə xələl yetirərsə, müşrik olar. Niyə? Allahdan qeyrisinə dəvət eləyər, şirk etmiş olar. Və əgər ikinci şərtə xələl yetirərsə, bidətçi olar. Niyə? Çünki bidət üzərində dəvət eləyib, sünnənin də əksi nədir? Bidətdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də deyir ki, mən əmilə əmələn leysə aleyhi əmrunə fəhvarət. Kim bizim dinimizdən olmayan bir şeyi edərsə, ondan rədd olunmaz, qəbul olunmaz. Və eləcə dedi ki, bax, buna görə də necə ki, dəvət edənə lazımdır ki, əmr etdiyi şeyi bilsin, qadağan etdiyi şeyi bilsin və əmr etdiyi şeylərdə yumuşaqlı olsun və eləcə də çəkindirdiyi şeylərdə yumuşaq olsun, hikmətli olsun. Baxın, budur, qardaşlar. Yəni, ikinci fayda bu ayədən götürdüyümüz böyük bir dəvət faydası, mənhəc faydasıdır ki, yəni dəvət elm üzərində olmalıdır. İstəyir şəriə elm, istəyir dəvət etdiyin halını bilmək və dəvətin yollarını, üslublarını, vəsilələrini bilmək. Üçüncü fayda şirk və şirk əhlindən uzaq olmaq. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmə Allah əmr etdi ki, desin ki, və mə ənə minəl müşrikin, mən müşriklərdən deyiləm. Demədi ki, de ki, mən müşrik deyiləm. Dedi ki, mən müşriklərdən deyiləm. Əmr elədi ki, müsəlmanlar müşriklərdən uzaq dursunlar. Hətta onların içinə qarışmasınlar ki, onlardan sayılmasınlar zahirən belə. Buna görə də Peyğəmbər sallallahu aleyhi və səlləm müşriklərin içində, kafirlərin içində yaşamağı qadağan eləyib. Və deyib ki, mən kafirlərin içində yaşayan bir qövmdən uzaqam. Yəni, qardaşlar fikir versinlər, o qardaşlar ki, kafir ölkələrində yaşayırlar. Halbuki öz ölkəmizdə, başqa müsəlman ölkələrində yaşamağa, işləməyə, ruzi qazanmağa qadirdilər. Və gedib onların içində yaşayırlar. Allah Taala deyir ki, yəni, hətta mən müşriklərdən deyirəm, hətta zahirən belə sən onlardan olmalı deyilsən, onların sayını artırmalı deyilsən, həm qəlblə, həm bədənlə kimlə olmasan, müsəlmanlarla bir yerdə olmasan. Dördüncü fayda, əməllər yalnız Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə müvafiq olduğu halda qəbul olar. Əməllər yalnız və yalnız Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə müvafiq halda müvafiq olduqda qəbul olar. Çünki, yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm nə dedi bu ayədə? Mən və mənə tabi olanlar. Kim Peyğəmbər sallallahu aleyhi və səlləminin sünnəsi ilə gedir? Kimlərdir? Allaha bəsirət üzərində, ilm üzərində dəvət edənlər. Beşinci fayda, Allah Əzzə və Cəlləni ona layiq olmayan şeylərdən uzaq tutmaq, münəzzəh olma etmək və buna da daxildir Allaha bəsirət üzərində dəvət etməməkdən mən uzaqam. Necə ki, alimlər şərhdə buyurublar ki, yəni fəsubhənallahi, yəni mən Allahı münəzzəh edirəm nəydən? Həm Allahı bütün nöqsanlardan, şirkdən, rububiyyətdə, uluhiyyətdə və ad və sifətlərdə, həm də onun yoluna cahilcəsinə dəvət etməkdən. Bəsirət üzərində deyil, cahillik üzərində hikmətsiz dəvət etməkdən Allahı uzaq tuturam, münəzzəh edirəm. Deməli, ayənin fəslə olan əlaqəsi nədən ibarət idi, möhtərəm müsəlmanlar? Fəsil
La ilahe illallah şəhadətinə dəvət etmək barəsindədir. Ayə də dəlildir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem və onun əshabı yoludur ki, onlar Allaha dəvət edirlər. Peyğəmbər sallallahu aleyhi ve sellem və ona tabi olanların yolu nədir? Allaha dəvət etməkdir ki, Allaha da dəvət nəyə dəvət etməkdir? Allahın tohidinə dəvət etməkdir, Lə iləhə illallaha dəvət etməkdir və İslam'a dəvət etməkdir. İbn Abbas radiyallahu anhuma buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Muazı Yemənə göndərəndə ona dedi ki, sən kitab əhlindən olan bir qövmin yanına gedirsən. Onları ən birinci dəvət etdiyin şey Lə iləhə illallah şəhadəti olsun. Başqa rəvayətdə gəlib ki, onları ən birinci dəvət etdiyin şey Allahın tohidi olsun, Allahı təkləşdirmək olsun. Başqa rəvayətdə gəlir ki, Allaha ibadət, Allaha ibadət etmək olsun. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem Muaz bin Cəbəl radiyallahu anhuya buyurur ki, فَاِنْهُمْ اَتَعُوكَ لِذَٰلِكَ Əgər onlar bunu səndən qəbul etsələr, onlara bildir ki, Allah Taala hər gün və gecədə 5 vaxt namazı vacib edib. Əgər onlar səndən bunu da qəbul etsələr, onlara bildir ki, Allah Taala onların üzərinə sədəqə vacib edib, hansı ki, onların varlılarından götürülüb, onların kasıblarına verilir. Və sonra Peyğəmbər sallallahu aleyhi və sellem buyurur ki, lakin onların mallarının ən yaxşısını, xeyirlisini götürməkdən çəkin və məzlumun duasından qorx. Həzər elə, məzlumun bədduasından qorx, həzər et, çünki məzlumun bədduası ilə Allah arasında bir maniyə yoxdur. Hədisi Buxari və Müslüm rəvayət edib. Yəni, Peyğəmbər sallallahu aleyhi və sələm Muazı, hansı ki, Muaz radiyallahu anh alim idi, ümmətin alimlərindəndir və qiyamət günü ümmətin alimlərin başında gələcək, hicrətin 10-cu ilində həcdən qabaq Yəmənə göndərir dəvətçi olaraq, vali olaraq və müəllim olaraq. Kitab əhli Yahudi və Nəsranlərdir, yəni o vaxtı Yəmən əhlinin, Yəmən xalqının əksəriyyəti kitab əhli idi, Yahudi və Nəsran idi, müşriklər o vaxtı az idi, bütpərəslər az idi. Yəni, lə iləhə illallaha dəvət elə məqsəd odur ki, yəni, lə iləhə illallahın mənasını bilib nitq etsinlər, bunu desinlər və bunun gərəkdirdiyi şeylə də əməl etsinlər. Sədəqədən də məqsəd bu hədisdə zəkatdır, yəni Allah Taala onlara zəkat vacib eləyib. Bu umumi hədisin umumi şərhinə gəldikdə isə görürük ki, bu hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm Muaz radiyallahu anhunu Yəmənə vəli, müəllim və dəvətçi olaraq göndərdikdə ona insanları hansı şeyi öyrətmək vacib olduğunu öyrədir, bildirir. Və bildirir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Muaz bin Cəbələ ən birinci vacib olan şey olur ki, onları Allahın tohidinə və Allahı ibadətdə təkləşdirməyə çağırsın. Əgər onlar bunu Muaz radiyallahu anhudan qəbul etsələr, o zaman Muaz radiyallahu anhu onlara xəbər verir ki, tohidi öyrətdikdən sonra, bildikdən sonra, bildirir ki, tohiddən sonra gələn ən vacib olan şey namaz və ondan sonra da zəkatdır. Əgər onlar bunu da Muaz radiyallahu anhudan qəbul edərlərsə və Peyğəmbər sallallahu aleyhi və səlləm Muaz radiyallahu anhudan bildirir ki, öz rəiyyətinə, əlinin altında olanlara adil yanaşsın, onlara zülm etməsin, onların mallarının ən xeyirlisini götürməklə onlara zərər verməsin. Çünki əgər belə edərsə, Muaz radiyallahu anhu onlara zülm etmiş olar və onları Muaz radiyallahu anhuya qarşı qaldırmış olar və onlar da Allah Əzzə və Cəlliyə dua edərlər Muaz radiyallahu anhuya qarşı və məzlumun da dəvəti Allah qatında, məzlumun da duası
reddolunmaz. Bu hədisdə də bir neçə fayda var idi. Birinci, yəni dəvətçi dəvət etdiyi şeyi bilməlidir ki, nəyə dəvət etməlidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Muaz radiyallahu anhuya öyrədir. Birinci tohidi, qəbul eləyərlərsə sonra namaz, qəbul eləyərlərsə sonra nə? Sonra zəkat. Bilməlidir. Nəyə dəvət eləməlisən? Onu bilməlisən. Və Muaz radiyallahu anhuya alim idi. Ümmətin alimlərindəndir. Və eləcə də bu hədisdə götürdüyümüz faydalardan biri, yəni dəvət etdiyinin halını bilməlisən. Peyğəmbər sallallahu aleyhi ve sellem boş yerə demir ki, Muaz radiyallahu anhuya ki, sən kitab əhlindən olan bir qövmin yanına gedirsən. Niyə? Çünki bildirir ki, yəni onların halını bildirir, vəsf eləyir, kitab əhlidir, onlarda elm var, onlarda şübhə var, hazırlaşmalısan onların şübhələrinə cavab verməyə, onların gətirdiyi batilləri rədd eləməyə, onlarla münazirə etməyə, neyin deməlisən, hazır olmalısan, hazırlıqsız səni yaxalamasınlar. Növbəti bir fayda, dəvətçinin ən birinci başladığı şey tohiddir, Allahın tohididir. İkinci fayda, dəvətdə pillə-pillə başlamaq, dəvətə pillə-pillə başlamaq və ən mühüm şeydən başlamaq. Bəzi qardaşlar var, fikir verin, görürük ki, simizdə olub, ən birinci insanları namaza dəvət edir. Namaza dəvət edir, qardaş, namaz qıl, namaz belə elə. Görsən, namaz qıldı, bir həftə, iki həftə, bir ay, ikinci ay görsən ki, artıq namaza atdı, getdi. Niyə? Çünki daha mühüm olan şeyi bilmir. Nədir o? Allahın tohidi. Yəni, dəvətdə pillə-pillə başlamalsan və birinci ən mühümdən başlayırsan, ondan sonra daha mühüm nədirsə ona keçəcəm. Birinci ən mühüm şey nədir? Tohiddir, Allahın tohidi. Ondan sonra nə idi? Namaz. Ondan sonra nə idi? Zəkat. Peyğəmbər sallallahu aleyhi ve sellem də belə başladı. Başqa bir fayda bu hədisdən götürülən 5 vaxt namazın fərz olması. Yəni necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, xamsa salavətin 5 vaxt namaz. 3 vaxt yox, 5 vaxt namaz. Başqa bir fayda, vitr namazı vacib deyil. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem burada 5 vaxt namazı zikr etdi. Başqa bir fayda, səhv etmirəmsə, 6-cı fayda zəkatın fərz olmasıdır. 7-ci fayda zəkatın kafirlərə verilməməsidir. Çünki əgər müsəlman olarlarsa, deyir, onların varlılarından götürülüb, onların kasıblarına verir. Yəni, müsəlmanların varlılarından götürüb, müsəlmanların nəyinə verir? Kasıblarına verir. Lakin bir kafir istisnadır, o da müəllifəti qulubihim, necə ki, ayədə gəlib 8 qismindən biri, yəni qəlbini istinləşdirməkdən, İslama istinləşdirilən şəxslər. 7-ci fayda kasıbların zəkat əhlindən olmasının bəyanıdır, yəni 8-ci fayda. 9-cu fayda zəkatın hamısını 8 sinifdən bir sinifə verməyin caiz olmasıdır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədistə bir sinifi zikr eləyir. O da nədir? O da kasıblardır. 10-cu fayda əgər yəni sənin ölkəndə zəkata ehtiyac olan kasıblar varsa, həmin zəkatı ölkədən çıxarmağın caiz olmaması yalnız zəkata ehtiyacı olmayanlar olan təqdirdə həmin zəkatı başqa ölkəyə çıxartmağın caiz olması. Çünki bu hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, yəni tuxadu min əğniyəihim və turaddu alə fuqarayhim, onların varlılarından götürülüb onların kasıblarına verilir. Əgər sənin ölkəndə kasıb varsa, zəkata və sədəqəyə onların ehtiyacı varsa, birinci zəkatı sən həmin o zəkat çıxartdığın ölkədəki kasıblara, fəqirlərə verməlisən. Nə vaxt kənara çıxarda bilərsən, əgər artıq sən zəkat və sədəqə və ya qəbul eləyən olmazsa, sənin evinin içində, evin, ailən ac olduğu halda sən elə bir ki, gedirsən, yeməyi aparıb başqa insana alıb verirsən. Sənə axı vacibdir birinci öz yaxınlarına, öz ailənə, öz qohum-əqrəbənə, öz ölkənin əhlinə etmək, onlara çıxartmaq. Əgər onların ehtiyacı qalmazsa, artıq nə edirsən? Artıq başqa ölkədəki müsəlmanlara çıxarmaq caizdir.
Necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisdə buyurdu ki, onların varlılarından götürülüb onların kasıblarına verir və sələflərin də əməli bunun üzərində olub. Hətta Ömər radiyallahu anh, Muaz radiyallahu anh'dan zəkat tələb eləyəndə göndərməyib. Və eləcə də rəvayət olunur ki, yəni Ömər bin Abdüləzizin xəlifəliyi vaxtında Xorasandan ona zəkat göndərirlər, qaytarırlar ki, onların öz əhlinə verin ki, hətta orada olan insanların nəfsi onda qalmasın. 11-ci fayda, zəkatı varlılara verməyin haram olması, caiz olmaması barəsindədir. Lakin, yəni 2-3 sinifdən başqa ona da daxil deyən mücahid əgər Allah yolundasa varlı olsa belə ona zəkat düşür və eləcə də zəkat işində işləyənlər, zəkatı yığanlar hansı ki əmir, başçı, rəhbər onları zəkat yığmağa təyin eləyib, onlar özləri özlərini təyin eləməyiblər, həmin insana başçı zəkatdan verir varlı olsa belə və bəzi alimlər də yəni fəfi səbilillah Allah yoluna yəni dəvətçiləri və elm tələb eləyənləri də daxil eləyir. Ona görə də yəni zəkatı varlılara çıxartmaq caiz deyil, lakin yalnız 8 sinifdən başqa, yəni 2 nəfər istisnadır. 2 və 3 nəfər, 3 sinif istisnadır. Allah yolunda olanlar, həm mücahidlər, həm də dəvətçilər aiddir. Çünki ikisinin də işi eynidir. Biri qılıncla şəhadətə lə iləhə illallaha dəvət edir. O birisi isə qələmlə, dillə, biri ölkələri fəth edir. O birisi isə qəlbləri fəth edir. 12-ci fayda, zəkatda malın ən xeyirlisini götürməyin qadağan olması, lakin ancaq orta maldan götürülür. Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, yəni onların mallarının ən xeyirlisini götürməkdən çəkin, həzər et. Çünki sonra buyurur ki, yəni və məzlumun dəvətindən sakın, həzər elə. Çünki onunla, yəni onun bədduası ilə Allahın arasında heç bir hicab yoxdur. Çünki sən belə edərsənsə, yəni onların mallarının ən xeyirlisini götürərsənsə, deməli sən onlara zülm etmiş olarsan. Və dəvət etsələr də Allaha dua etsələr, bəddua etsələr, Allah Taala da onların bədduasını qəbul edəcək. Və növbəti bir fayda, zülmün bütün növlərinin haram olması. 14-cü fayda, başçının, rəhbərin təyin etdiyi, başçı, rəhbər, hakimin təyin etdiyi vəlilər, məmurların hikmətli olmaları, onlardan tələb edilməyən şeyləri insanlardan istəməmələri, hətta bu insanlara zülm etməyə və onları bu insanları narazılığa və qarqaşıya gətirib çıxartmağa səbəb ola bilərlər. Necə ki, Muaz radiyallahu anhu, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm gördü ki, bu hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm imam idi, əmir idi, başçı idi, əmir sahibi idi və Muaz radiyallahu anhunu Yəmənə vəli olaraq göndərdi, onların üzərinə başçı olaraq göndərdi və ona tapşırdı ki, insanlara zülm etməsin, onların haqqına girməsin. Haqqına girməsin ki, birdən onlara zülm edər və bu zülmün nəticəsində də həmin insanlar ona qarşı qalxarlar və yaxud hakimə qarşı qalxarlar və yaxud əmirə qarşı qalxarlar. O, bu şeylərə səbəb olmasın və sonra onlara zülm edər, onlar bəddua edərlər və Allah Taala da onların bədduasını qəbul edər. Nə qədər görmüşük belə insanları? Hansı ki, onlardan tələb olmayan şeyləri insanlardan istəyirlər, insanlar da bəddua eləyir, axırı da nə olur? Axırda da görsən ki, axırı yaxşı olmur, həqiqətən məzlumların, yəni bədduası Allah qatında qəbuldur. Bu da 15-ci fayda idi ki, yəni məzlumun Allah qatında duasının qəbul olunması hətta günahkar olsa belə. Bu hədisin fəslə olan əlaqəsi ondan ibarətdir ki, gördük ki, hədisdə dəlil var ki, dəvətdə ən birinci başlanacaq şey nədir? Lə iləhə illallah şəhadəti və tohidə dəvət etməkdir. Bu hədisdə bir neçə məsələ var idi. Orada da görürük ki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm
Muazı Yəmənə göndərəndə və ona deyəndə ki, birinci tohidə dəvət et, sonra namaza dəvət et, sonra zəkata dəvət et. Və baxmayaraq ki, Muaz bin Cəbər radiyallahu anhu hicrətin 10-cu ilində getmişdi, həcdən qabaq yola salmışdı Peyğəmbər sallallahu aleyhi ve sellem. Onda oruz və həc vacib olunmuşdu, çünki həc hicrətin 9-cu ilində vacib olub, yəni ən birinci həcci Əbu Bəkir radiyallahu anhu eləyib. Və oruc da hicrətin 2-ci ilində vacib olub, lakin Peyğəmbər sallallahu aleyhi ve sellem ona demir ki, həclə və orucu zikr eləmir. Yəni bunda da məqsəd odur ki, niyə görə Peyğəmbər sallallahu aleyhi ve sellem orucla həccə dəvəti zikr eləməyib? Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem Muaz radiyallahu anhunu Rabiunul Əvvəl ayında göndərmişdi hicri tarixi ilə və onlara hal-hazırda vacib olan şey bu 3 şey idi. Həmin vaxtda Rabiunul Əvvəldə tohid idi, namaz idi və zəkat idi. Amma bildiyimiz kimi oruc isə yəni Ramazanda vacibdir, həc isə Zülhiccədədir. Yəni bildiyimiz kimi hicri ayları da 12-dir. Birinci Məhərrəmdir, Səfərdir, Rabiunul Əvvəldir. Rabiunul Əvvəl 3-cü aydır. 3-cü aydır. Peyğəmbər sallallahu aleyhi ve sellem Muaz radiyallahu anh Yəmənə göndərəndə 3-cü aydır hicrət ilə. Oruc isə 9-cu aydadır Ramazan. Həcc isə ondan sonra yəni Şəvval, Zülqədə, Zülhiccə. Şəvvalda başlayır Zülqədə və Zülhiccə həcc aylarıdır. Zülhiccənin 8-ci günü artıq nə inirsən? Həccə girirsən, Minaya gedirsən. Həcc 8-ci günü başlayır. Yəni onlara hələ Ramazana və həccə hardasa 6 ay qalmışdı. Vacib olmadığına görə Peyğəmbər sallallahu aleyhi ve sellem birinci onlara hal-hazırda nə vacib idisə ona dəvət eləməyi əmr eləyir. Və başqa bir fayda odur ki, yəni bu hədisdə fikir verin, gəlib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, məzlumun duasından sakın, həzər elə. Çünki Allahla onur arasında heç bir maniyə yoxdur. Və Nəml surəsində də varid olub ki, əmmən yücibül muttarra izə dəahu. Darda qalan birisi ona dua etdiyi zaman onun duasını qəbul edən odur, yəni Allahdır. Burada ayədə və hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem yəni deyir ki, hədisdə yəni məzlumun duası mütləq qəbul olur. Ayədə də Allah Taala buyurur ki, dara düşən darda olduğu zaman Allaha dua eləyirsə mütləq duası qəbul edir. Amma başqa hədisdə gəlib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yəni dua edənin duasının qəbul olması 3 mərhələdir. Birinci ya duasını Allah Taala qəbul edir onun istədiyini verir və yaxud həmin duanın səbəbi ilə ondan həmin mislində bəlanı aparır və yaxud onun əcrini ona qiyamətə saxlayır. Bunların arasında cəm odur ki, yəni məzlumla dara düşən ayrıdır. Məzlumla dara düşənin duasını Allah Taala dərhal qəbul edir. Əgər bir nəfərə zülm edibsə, Allah Taala mütləq nədir? Onun duasını qəbul edir. Və dara düşəni də Allaha dua edirsə, Allah Taalanın rəhməti ona çatışır, yetişir və Allah Taala nə edir? Onu o sıxıntıdan qurtarır. Amma məzlumdan və dara düşənin qeyrisini isə bu 3 mərhələ həmin dəvət dua edən şəxsə aiddir. Növbəti və sonuncu hədis Buxari və Müslümin Səhl bin Səd radiyallahu anhdan rəvat etdiyi hədisdir ki, buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Xeybər döyüşü günü dedi ki, mən sabah döyüş bayrağını elə bir kişiyə verəcəm ki, o Allah və elçisini sevir, Allah və elçisi də onu sevir, Allah onun əli ilə bu qalanı fəth edəcək. İnsanlar həmin gecəni sabaha qədər müzakirə etməkdə keçirirlər ki, görəsən bu döyüş bayrağı kimə veriləcək. Sabah olduğu zaman tez Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gedirlər və hər kəs ümid bəsləyir ki, döyüş bayrağı buna verilsin ki, bu fəzilətə həmin insan nail olsun və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əli bin Əbil Talib hardadır? Ona deyirlər ki, gözündən şikayət eləyir, yəni gözü ağrıyır, gözündə iltihab olur. Peyğəmbər sallallahu aleyhi ve sellem Əli radiyallahu anhunun arxasıca adam göndərir, Əli radiyallahu anhunu gətirirlər və Peyğəmbər sallallahu aleyhi ve sellem Əli radiyallahu anhunun gözlərinə tüfürür,
Yani yüngül tüfürcəklə belə piliyib tüfürür və onun üçün dua edir. Əli radiyallahu anhunun gözünün iltihabı keçir elə bil ki, heç olmamış kimi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm döyüş bayrağını ona verir və sonra deyir ki, yavaş-yavaş təmkinlə onların torpağına çatana qədər yeri irəllə, sonra onları İslam'a dəvət et. Sonra onları İslam'a dəvət et və Allahın haqqından onların üzərinə vacib olan şey barəsində xəbər ver. Allah'a and olsun ki, əgər Allah səninlə bir kişiyə hidayət verərsə və bu sənə qırmızı dəvələrdən daha xeyirlidir. Qırmızı dəvələrdən daha xeyirlidir. Yəni, Allahın haqqını bildir, yəni vacibləri və haramları. Yəni, bu hədisdə də gördüyümüz kimi Səhl bin Səd radiyallahu anhu, Səhl bin Səd bin Məlik bin Xalidin Ənsari Xəzrəci Sa'idi Əbul Abbas məşhur sahabilərdəndir, atası da sahabidir və Mədinədə vəfat edən ən sonuncu sahabədir. Allah onların hamısından razı olsun. Hicrətin 88 və yaxud 91-ci ilində Mədinədə vəfat edib, ən son Mədinədə vəfat edən sahabilərdəndir. Bu hədisdə Səhl bin Səd radiyallahu anhu bizə xəbər verir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Xeybər döyüşü günü vəd elədi ki, döyüş bayrağını elə bir kişiyə verəcək ki, o kişi Allah və Rasulunu sevir, Allah və Rasulu da həmin insanı sevir, insanlar da gecə bütün gecəni təxmin edərək, bir-biri ilə müzakirə edərək gecələdilər ki, görəsən bu xoşbəxt insan, bu fəzilətli insan hansı insandır ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onu barədə bu gözəl müjdəni verib ki, o Allah və Rasulunu sevir və Allah və Rasulunu da onu sevir və o qalanı Allah onun əli ilə fəth edəcək və səhər olduqları zaman, səhərə çıxdıqları zaman tez Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlirlər və hamısı da arzulayır ki, bu böyük şərəfə onlar nail olsunlar və Peyğəmbər sallallahu aleyhi və səlləm bu anda Əli radiyallahu anhunu soruşur. Deyir, Əli hardadır? Əli radiyallahu anhunu soruşur və ona xəbər verirlər ki, gözündə iltihab var və Peyğəmbər sallallahu aleyhi və səlləm adam göndərir ki, onu gətirsinlər, gətirirlər və Peyğəmbər sallallahu aleyhi və səlləm onun gözünə, gözlərinə üfürür və onun üçün dua edir dərhal. Yəni, gözlərinin iltihabı, şişi, qızartısı gedir, gözləri sağalır. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm ona döyüş bayrağını verir və əmr edir ki, təmkinlə, yavaş-yavaş, yavaş-yavaş yerisin öz ordusu ilə əgər, yəni qövmün yaxınlığına çatdığı zaman, onların torpağına indiyi zaman ona vacibdir ki, ən birinci onları İslam'a dəvət etsinlər. O, ən birinci onları İslam'a dəvət etsin və onlar qəbul edərlərsə, sonra onları dində öyrətsin Allahın onlara nəyi vacib etdiyini, yəni Allahın haqlarını onlara başa salsın və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm and içir ki, Əliyə and içir ki, yəni deyir ki, Əliyə Allaha and olsun ki, yəni Əlini rəğbətləndirərək and içir ki, and olsun ki, Allaha and olsun ki, ey Əli, əgər Allah Taala sənin əlinlə bir kişiyə hidayət verərsə, İslam'a yönəldərsə, tohidə yönəldərsə, bu sənin üçün, yəni qırmızı dəvə sahib, qırmızı dəvələrə sahib olmaqdan daha xeyirlidir. Yəni, qırmızı dəvələr də onların vaxtında ən hörmətli, ən şərəfli mal idi, ən dəyərli mal idi. Yəni, bu hədisdə də bir neçə fayda var. Birinci fayda, Allaha dəvət etmək, onun dininə, tohidinə, İslam'a dəvət etməkdir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, onları İslam'a dəvət et. İkinci fayda, üzr istəyirəm, Əli radiyallahu anhunun fəzilətinin bəyanı və nasibələrə rədiyə var. O şəxslər ki, Əli və Əlinin
ailəsinə düşmənçilik edirlər, onlara rəddiyə var. Və Əli radiyallahu anhu əfsəl sahabələrdəndir, dördüncü rəşidi xəlifələrdəndir, cənnətlə müjdənilən sahabələrdəndir və Peyğəmbər sallallahu aleyhi və səlləmin əmsi oğludur, kürəkənidir, iki nəvəsinin, Həsən və Hüseynin atasıdır və İslamda ilk fədaidir, hansı ki Peyğəmbər sallallahu aleyhi və səlləmin canının əvəzinə öz canını qoyub ortaya. Peyğəmbər sallallahu aleyhi və səlləm müşriklər yığılıb öldürmək istədikləri vaxtı Peyğəmbər sallallahu aleyhi və səlləmin yerinə Peyğəmbər sallallahu aleyhi və səlləmin yatağına girən və üstünü örtən olub ki, Peyğəmbər sallallahu aleyhi və səlləm çıxıb hicrət etdikdə müşriklər gəliblər ki, öldürmək istədikləri zaman yatağa gəlib görüblər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin yerinə kim uzanıb? Əli radiyallahu anhu. Həqiqətən, əlbəttə ki, Əli radiyallahu anhu öz canını Peyğəmbər sallallahu aleyhi və səlləmin canına fəda edir. Yəni, onu bir göz qırpımında öldürərdilər. Lakin onlar Peyğəmbər sallallahu aleyhi və səlləmə elə sevirdilər ki, özlərinin, yəni, evdə oturub, rahat ailəsinin yanında olmaqlarını heç istəmirdilər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə bir tişan batsın və özləri rahat yaşasınlar. Və Əli radiyallahu anh necə ki fəzilətindəndir ki, bu hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, yəni Allahı və Rasulunu sevir, Allah və Rasulu da onu sevir. Biz Əhl-i Sünnə və Cəma Əli radiyallahu anhunu başqa iddia edənlərdən daha çox sevirik. Əli radiyallahu anhunun yolunda olan da elə Əhl-i Sünnə və Cəmaatdır. Biz Əli radiyallahu anhunun yolu ilə gedirik. Necə ki, Əli radiyallahu anhunu tohidə dəvət edib, şirk əhlinə qarşı mübarizə aparıb, biz də Əli radiyallahu anhunun yolundayıq, tohidə dəvət edirik və şirkə qarşı mübarizə aparıq. Əli radiyallahu anhunu uluhiyyət dərəcəsi vermir. Çünki Əli radiyallahu anhunun vaxtında insanlar var idi ki, onlar Əli radiyallahu anhunu İlahlaşdırdılar və gəldilər, dedilər ki, sən, dedi ki, mən kiməm, dedilər ki, sən aləmlərin Rəbbisən. Əli radiyallahu anh deyir ki, fələmmə raitul əmrə əmrən munkəran, əcəçdü nəri və dəavdu qəmbəran. Deyir, nə vaxt ki, mən bu işin, çox münkər bir işini, iş olduğunu gördüm, odumu qaladım və köməkçimi çağırdım. Əli radiyallahu anhu əmr edir ki, quyular qazansın, qazılsın və həmin quyularda odlar qalansın və həmin insanları kafir elan eləyib, mürtəd olaraq onları, yəni ölüm hökmü verir. Bütün sahabələr Əli radiyallahu anh vaxtında onların öldürülməsinə ittifaq eləmişdi, lakin od məsələsində ixtilaf etdilər ki, dedilər ki, əgər əzab verilsəydi, odlan yox, odlan öldürmək caiz deyil, çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allahın əzabı ilə kiməsə əzab verməyir. Budur Əli radiyallahu anhu Əhl-i Sünnə və Cəmaata görə, yəni Əli radiyallahu anhu fəziləti, Əli radiyallahu anhu Allahı və onun elçisini sevir, Allah və elçisi də onu sevir. Üçüncü fayda Allaha məhəbbət sifətinin isbatıdır ki, Allah həqiqi məhəbbətlə qulunu sevir. Və eləcə də sevilir. İki tərəfdən Allaha məhəbbət sifətinin isbatıdır. Həm Allah sevir, həm də sevilir. Burada da bəzi bidət əhlinə, müəttilələrə, cəhmiyələrə rəddiyə var, hansı ki onlar Allaha məhəbbət sifətini inkar edirlər. Deyirlər ki, Allahın məhəbbəti, yəni quluna savabı, xeyri istəməsidir. Və qulun da Allaha olan məhəbbəti, yəni Allahın savabını sevməsidir, özünü deyil. Lakin, yəni, Əhl-i Sünnə və Cəma icma ilə sahabələrin, tabiinlərin və ətva tabiinlərin icması ilə Allah Taala məhəbbət sifəti ilə vəsf olunur və Allahın məhəbbəti həqiqi məhəbbətdir. Həm Allah qulunu sevir, həm də qullar Allahı sevirlər və Allahın məhəbbətinin səbəbləri var. Qul əgər o məhəbbəti qazandıracaq əməlləri edirsə, Allah onu sevir. Yox, əgər Allahı qəzəbləndirəcək səbəbləri edirsə, Allah onu qəzəbləndirir. O səbəblərdən də biri Allah Taala buyurur ki, Qul in kuntum tuhibbunallaha fattabi'uni yuhibbukumullahu və yaghfir lakum zunubakum. De ki, əgər Allahı sevirsinizsə, mənə tabi olun ki, Allah da sizi sevsin və sizin günahlarınızı
bağışlasın. Bəli, ola bilsin ki, eyni bir insan, bir insan Allah Teala onu sevsin və qəzəblənsin. Yəni Allahın sevməsinə nail olan, yəni məhəbbət feili sifətlərdəndir. Allahın məhəbbətinə nail olan əməlləri, səbəbləri işlətsin, Allah Teala onu sevsin. Və Allahın qəzəbinə səbəb olan əməlləri işlətsin, Allah ona neynəsin, qəzəblənsin. Dördüncü fayda Peyğəmbər sallallahu aleyhi ve sellemin möcüzəsinin bəyanıdır ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin peyğəmbərliyi əlamətləri var burada ki, Əli radiyallahu anh'ın gözlərinə üfürür, dərhal xəstəliyi sağalır. Beşinci fayda səhabələrin xeyrə həris olması. Fikir verin, ya sabaha qədər yatmırlar, fikirləşirlər, görəsən kimə veriləcək, görəsən kimə veriləcək. Hətta Ömər radiyallahu anhu deyir ki, mən o gündən başqa heç vaxtı başçılığı arzulamadım. Heç vaxtı liderliyi arzulamadım. Niyə? Çünki deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdi ki, yəni o sahabi Allahı sevir və Rasulunu sevir. Və Allah və sahabi, Allah və Rasulu da onu sevir. Onu arzuladığına görə, yəni o şərəfə nail olmaqdan ötürü. Yəni sahabələr həmişə xeyrə həris olublar. Altıncı fayda imamın, başçının öz rəiyyətini, hallarını soruşması və araşdırması, xəbər tutması. Peyğəmbər sallallahu aleyhi ve sellem Əli radiyallahu anh barədə soruşur. Yedinci fayda qəza və qədərə iman gətirməyin vacib olması. Fikir verin, bütün hər kəs səy eləyirdi ki, o, yəni döyüş bayrağı ona verilsin və lider olsun, o olsun ordunun başında. Lakin Əli radiyallahu anh xəstə idi, buna səy etmirdi, amma Allahın qədər və qəza və qədəri ilə kimi seçmişdi? Əli radiyallahu anhu onu seçmişdi. Bu da qəza və qədərə iman gətirməyin vacibliyidir. 8-ci fayda bir öndər mütləq ədəblə və yumuşaqlıqla vəsf olunmalıdır. Zəif olmadan, yəni zəiflik göstərmədən yumuşaqlıq və ədəblə vəsf olunmalıdır. 9-cu fayda dəvətdə ən birinci İslama dəvət etməyin vacib olması. Yəni döyüşdə, kafirlərlə döyüşdə ən kimə ki dəvət çatmayıb, yəni kafirlərlə döyüşdə o kafirlər ki onlara dəvət çatmayıb, onlara ən birinci İslama dəvət etməyin vacib olmasıdır. İslama dəvət etmədikdə döyüşə başladılmır. Lakin kimə dəvət çatıbsa onlarla döyüşməmişdən qabaq yenidən dəvət etməyin və xatırlamağın, xəbərdar etməyin müstəhəb olmasına dəlalət edir hədis. 10-cu fayda, yəni şəhadətlə yanaşı, şəhadəti qəbul etdikdən sonra tək əməlsiz kifayətlənilmir. Ondan sonra onlara Allahın haqqını, Allaha, yəni insanlara, Allaha qarşı nə vacibdirsə onların üzərində, onu neynirsən, onu bəyan edirsən, onu öyrədirsən. 11-ci fayda fitva verdikdə and içməyin caiz olması, fitvanı qüvvətləndirmək üçün necə ki Peyğəmbər sallallahu aleyhi və səlləm and içir. 12-ci fayda yəni insandan and tələb edilmədiyi halda, edilməsə belə məsləhəyə görə and içməyin caiz olması. Peyğəmbər sallallahu aleyhi ve sellemdən kimsə and tələb etmədi, lakin Peyğəmbər sallallahu aleyhi ve sellem neynədi? Peyğəmbər sallallahu aleyhi ve sellem and içdi. 13-cü fayda Allaha dəvət etməyin və insanlara xeyr öyrətməyin fəzilətidir. Səs alın qardaşlar. 14-cü fayda dəvətdə pillə-pillə başlamağın vacib olması. Muaz radiyallahu anhunun hədisində gəldiyi kimi bu hədisdə də Peyğəmbər sallallahu aleyhi və səlləm ən birinci nəydən başladı? Dedi ki, birinci onları İslama dəvət et və sonra Allahın onların üzərində olan haqqını onlara bildir. Deməli, 15-ci fayda hidayət edənin Allah olması. Burada Peyğəmbər sallallahu aleyhi və səlləm nə dedi? Dedi ki, yəni əgər Allah sənin əlinlə kimə hidayət verərsə, əgər Allah sənin əlinlə bir nəfərə hidayət versə, bu sənin üçün
qırmızı dəvələrdən daha xeyirlidir. Peyğəmbər sallallahu aleyhi ve sellem demedi ki, əgər sən hidayət verərsənsə, dedi ki, Allah hidayət verərsə sənin əlindən. Deməli, hidayət verən kimdir? Müvəffəq eləyən kimdir? Allah Taala'dır. Qul nədir? Qul yalnız bir səbəbdir. Ona görə də burada hidayətin iki növü də keçirir. Həm müvəffəqiyyət hidayəti, həm də yönetmek və bəyan etmək hidayətidir. Hədisin fəslə olan əlaqəsi ondan ibarətdir ki, gördük ki, hədisdə dəlil var ki, dəvətdə ən birinci başlanan şey İslam'a dəvətdir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Əli radiyallahu anhu'ya əmr edir ki, onları ən birinci İslam'a dəvət et, sonra iki şəhadətdən sonra İslam'ın başqa rükunlarına dəvət edir və dəvət edənin fəzilətidir ki, əgər Allah Taala sənin əlinlə bir nəfərə hidayət verərsə, gör ki, bu sənə o qırmızı dəvədən daha xeyirlidir, hansı ki, o qırmızı dəvə ərəblərdə o vaxt ən dəyərli mal və ən dəyərli mülk idi. Burada bir nöqtə var ki, onu şeyh zikr eləyir. O da odur ki, yəni kafirlərə qarşı imamın və rəhbərin mövqeyi ondan ibarətdir ki, əgər kafirlər, yəni döyüşüləcək kafirlər kitab əhlidirlərsə, o zaman onlarda yəni üç şeylə seçim verilir. Üç şeydə onlara seçim verilir tərtib üzərində. Birinci, ya İslamı qəbul eləməlidirlər. İkinci, əgər İslamı qəbul etmirlərsə, cizyə verməlidirlər. Üçüncü, cizyə vermirlərsə, o zaman onlarla döyüşülür. Yəni, burada da məqsəd odur ki, yəni, bəzi insanlar İslamı və müsəlmanları var-var adlandırırlar, vəhşi adlandırırlar və deyirlər ki, İslamda yəni, vəhşilikdir, qınızla yayılıb, müsəlmanlar cəmatı, insanları öldürüblər. Xeyr. Və burada da əsas fayda var ki, yəni cihaddan məqsəd insanların qanını tökmək, canını almaq deyil. Çünki ən birinci Allahın kəlməsi ucaq olsun. Əgər dəvət edirsənsə, İslamı qəbul edirlərsə, artıq neynirsən? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, artıq İslamı onlardan qəbul et, necə ki, başqa hədislərdə gəlib və onlara toxunma. Əgər İslamı qəbul eləmirlərsə, cizyə verməlidirlər. Cizyə verdikləri zaman artıq onlar müsəlmanların himayəsi altına girirlər və müsəlmanlar onları başqa düşmənlərdən qoruyor. Deməli, cihaddan məqsəd şəriətdə əsas kimsə qanını töküb, kimsə öldürmək deyil. Necə ki, bəzi cahillər başqalarına belə göstəriblər İslamı. Üçüncü, əgər bundan da imtina edirlərsə, onda döyüşülürlər və döyüşdəki bildiyimiz kimi, yəni ki, necə ki, namazın, zəkatın, orucun şərtləri var, eləcə də cihadın şərtləri var və imamın əmri ilə olmalıdır, bayrağının altında olmalıdır, qüdrət olmalıdır və s. ona və ondan çox şərti var. Birinci, əgər bunlar dəvət olunanlar kitab əhlidirlərsə, bu yol tutulur. İkinci, əgər bütpərəstdirlərsə, bəzi alimlər deyə bilər ki, İki yol tutulur onlardan. İki mərhələ var. Birinci, İslam'a dəvət edilir. İkinci, döyüşülür onlardan. Cizyə tələb olunmur. Lakin şeyh burada razıq gördüyü rəy odur ki, yəni bütpərəstlər də kitab əhlinin müamələsi ilə müamələ olunurlar. Yəni, birinci, İslam'a dəvət olunur. Əgər qəbul etmirsə, cizyə verir. Onu da qəbul etmirsə, ondan sonra döyüş. Allah Taala bizi eşidib faydalanlardan etsin. Allah Taala bizə haqqı haqqımı göstərib, ona tabi olanlardan və batili də batil kimi göstərib ondan çəkinən qullarından etsin. Subhanakallahumma və bihamdik. Əşhədu əllə iləhə illə ənt. Əstəqfiruka və ətubu iləyik.